Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal gündəlik xəbərlərimiz görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Şi Jinping Qazaqıstanğa bardı. Xitayra isə Şi Jinping dövlət işləri ziyarəti və Şanghay Həmkarlıq Təşkilatı Əza Dövlətlər Başlıqları Kengəşinin 24-ci qətimliq yığınıqı qatnış üçün Qazaqıstan paytaxtı Astanəgə yetib barğan bolub, Qazaqıstan hökuməti tərəfindən alahidə kütüb alınğan. Xitay Mərkəzi Televiziya Torunun 2-ci iyul xəbər qılışça, Şi Jinping oltırğan ayroplan Qazaqıstan hava boşluqığı kirgəndən kiyin Qazaqıstanın 3 hərbi ayroplanı qoğdab manğan. Ayroplan Astana Nazarbayev xalqara aerodromiga kəlgəndə Qazaqıstan prezidenti Qasim Jomart Tokayev, 1-ci muavin baş ministri Sikliyar, muavin baş ministri həm taşqı işlər ministri Nurdilov, prezidentin taşqı işlər məsləhətçisi Qazixan, Astana şəhər başlığı Qasimbek qatarlıq yuqur dərəcəlik əməldarlar birlikdə Şi Jinpingni kütüb alğan. Qoğduğucu əskərlər gözdən keçirilgəndən kiyin Qazaq ösmürləri vətənimni küyləyəmən degan Xitayçı naqşını eytişqan. Şi Jinping aerodromda söz qılıb, Xitay Qazaqıstan dostluğunun uzun tarixi ege hikayelikini iki taraf münasibet ornatkan 32 yıldan buyan Xitay Qazaqıstan münasibeti devir özgürüşü ve xalqara vaziyetinin özgürüşünün sınıqıdan ötüp özgüce her taraflama strategilik şiriklik münasibeti ornatkanlıqını 11 yıl burun Qazaqıstan'da tüncü qatım Yipek yolu iqtisadi bəlbiğini birlikte kuruş təşəbbüsünü oturgu qoyğanlıqını növete Xitay bilen Qazaqıstan bir bəlbağ bir yol kuruluşu da köpligen neticelerge erişkenlikini dava kılgan. Xəbər qılınışça Qazaqıstanğa Şi Jinping bilan birgə Xitay Taşqı İşlər Ministri Wang Yi, Xitay Mərkəzi Komitet İşxanası müdiri Sai Chi qatarlıq əməldarlar birgə barğan. Xitay Taşqı İşlər Ministerliği organ torunun xəbər qılışça Şi Jinping 2-ci iyuldan 6-cı iyulğaça ötküzüldüğən Şanghay Həmkarlıq Təşkilatı Əza Dövlət Başlıqları Kengəşinin 24-cü qətimliq yığınığı qatnışıdıkən. Qazaqıstandan kiyin yana Tacikistanı ziyarət qılıdıkən. Күзәткүчләр Хытайның бер нәчә елдан бире Отыр Азия дәүләтләргә булган кары нитене ашкарлашка башлаганлыгын Шәрқ Түркистанда ирқи кыргынчылык йөргизеп аткан Ши Джинпингны шунча дагдыгылык күтүп алышы Казакстан рәһбәрләренең Хытайга булган майыллыгының бер ифадәсе икәнлеген алдынгы елларда Хытай тор дөньясында Отыр Азиядәге дәүләтләр мо Хытайга тәбә иде дигәндәк нумысыз ибараларның отырга чыкканлыгын Qazaqıstan Xitayning changiligi tushib qilishdan ehtiyot qilishi kerakligini, Uyg'ur xalqining navbatdagi ichinishlik tarixidan saboq olishi kerakligini bildirishmoqda. Xitay o'zbek xatirligiga oid yangi qoidani yo'lga qo'ydi. Xitay dövlət bexəterlikigə aid yeni qaydını yolu qoyğan bolub, Xitayğa kirgəndə yanfun və kompüterlər xalığan vaqtı təkşürləşi mümkün ikən. Amerika vazının xəbər qılışca, Xitayının bexəterlikigə alaqıdar yeni qayda 1-ci iyol rəsmi küçgə igi bolğan. Yeni bəlgilimlərgə asasən icra qılğıçılarga başqalarının elektronluq üskünlərini təkşürüş hüquqı berilgən. Yurtiga qaytgan Xitay puxraliri yoki Xitayga ziyoratga borgan sayohatchilarmi munosabatlik tekshirishga hamkorlashishi kerak ekan. Bildirilishicha bu Xitayning josusliqqa qarshi qonunni kuchaytirib ijro qilish tadbirining bir qismi bo'lib, Xitayning josusliqqa qarshi qonun tuzilgan loyihasi o'tgan yili 7-ci oyda yo'lga qo'yilib, josusliq faoliyatlarining aniqlamasini kengaytgan. Qonunda davlat bexatarligiga munosabatlik deb qaralgan har qanday uchurni yetkazishni cheklagan hamda hukumatga har qanday davlat garajdorlariga chat elga chiqish cheklamasi qo'yish va josusliq faoliyati bilan shug'ullangan gumonlik kishilarni tekshirish huquqi berilgan. Bu yil 4-nji ayda Xitoy davlat bexatarlik ministrligi yana davlat bexatarlik organlarining ma'muriy qonun ijro qilish jarayoni nizomi va davlat bexatarlik organlarining jinoiy ishlarini bartaraf qilish jarayoni nizomi qatorliq belgilamalarni e'lon qilib, qonun ijro qilguvchilarining boshqalarning elektronlik uskunalarini tekshirish huquqini texamo kengaytgan. Xitoy davlat bexatarlik ministrligining da'vo qilishicha, bu Xitoyning tunji qitim qonun ijro qilish va ish bartaraf qilish jarayoni to'g'risidagi belgilamalarni oshkorlashi bo'lib, keng ko'lamda munozaralarni qo'zg'agan. Chet el axborotlarining tahlil qilishicha, kelgusida chet elliklarning emas
Belki chet elden qaytib kelgan Xitoy fuqarolarining yanfun va kompyuterlari xohlagan vaqtda tekshirilishi mumkin ekan. Ammo Xitoy davlat bexatarlik ministrligi barliq chegaradan kirguvchilar telefonlarining tekshirilganligi haqidagi so'zlarni rad qilib, chet eldagi Xitoyga qarshi dushman kuchlarining fursatdan foydalanib yolg'on so'z tarqitib, Xitoyning nomini bulg'umoqda deb tanqid qilgan. Kök Hilal Hanım Kızlar Kespi Terakkiyat Merkezi'nin ikiliş mürasimi ötküzüldü. Kök Hilal İnsani Yardım Cemiyeti muhacirettiki Şarkı Türkistan halkının maddi kıyınçılıklarını halkılış, her vakit özünün ihtiyacının çıkalaydıgan haletki keldiriş məxsidi qorup çıkan Kök Hilal Hanım Kızlar Kespi Terakkiyat Merkezi'nin ikiliş mürasimi 2. iyul İstanbul'da ötküzüldü. Murasim Sütuk Buğrahan İlim ve Medeniyet Vakfı'nın muavin reisi Ömer Qaracım'ın Kur'an-ı Kerim tilaveti bilen başlandı. Aldı bilen Kök Hilal İnsani Yardım Cemiyeti'nin reisi Abdurrahim Aziz Oğlu ikili sözü kıldı. Arkadan Murasim'a iştirak kılgan Halkara Şarkı Türkistan Teşkilatlar Birliği'nin reisi Hidayetullah Oğuzhan, Şarkı Türkistan Ölümalar Birliği'nin reisi Dotsin Doktor Alimcan Buğda Qatarlıq Teşkilat Rehberleri, Şunaklı Zeyla Kolleksiyonu'nun mesullerinden Lisa Vlog Han qatarlıqlar söz qildi. Kök Hilal İnsani Yardım Cemiyeti qurulğandan tartib Türkiye içki sirtidiki her qaysi insani yardım teşkilatları ve vakıflar bilen hemkarlaşıp Türkiye'deki qiyinçiliği bar Uyghurlarının her sahadaki qiyinçiliklerini hal qilish üçün aktif xizmet qilmoqda. Bu qetim Kök Hilal İnsani Yardım Cemiyeti baş ştabı Amerika'ya jaylaşqan ihtiyaclıq ayollarga yardım berişini baş nişan qilgan payda almaydigan kiyim kechek markisi Zeyla Collection bilen hemkarlaşıp Uyghur xanım qızlarının kesip ögünüp İgilik tikleş təşəbbüskarlığını qollash layihəsi boyunca Kök Hilal Xanım Qızlar Kəsbi Tərəqqiyat Mərkəzini rəsmi qurub çıxdı. Cəmiyyətin bu vaxtki elanında öz küçügə tayınıb ailə şəraitini yaxşılaş arzusu bar xanım qızlardan xizmətçi qəbul qılıdığanlığı, yoldaşı vəfat bolğan yoki vətəndə qalıb əlaqəsi üzülgənlik səbəbindən iqtisadi qiyinçilikdə qalğan xanım qızlarını işqə eləş qatarlıq mülazimət bilan təminləydiganlığı bildirilgan idi. Bildirilishçə mərkəz Uyğurlar ən köp ultraqlaşqan Safaköy rayonunun mərkəzigə eçilğan bolub, xizmətkilərinin dəstləbki maaşı Türkiyədəki hər qandaq bir tikkuçilik ornunun normal maaşıdan yuqarı boludikən. Xizmət ünümü yaxşı bolğan xizmətkilərə türlük mükafat və hər xil qoşumçu yardımlar təminləndikən. Yetim balları bolğan ailə cansani köp xanım qızlar aldın qəbul qılındikən. Ondan başqa keyinki basqıçlarda tikkuçilik tərbiyələş kursları orunlaşdırıldikən. Xitoy bilan Rossiya birlashma harbiy manevr o'tkazdi. Xitoy bilan Rossiya atalmış chegara halqigan terrorlikka qarshi birlashma harbiy manevr o'tkazdi. Xitoy armiyasiga tavba gazetining xabar qilishicha, ikki davlat askarlarining 26 iyunda Xitoyning Xayxo shahri bilan Rossiyaning Belgoveshchinskiy shahrini ayirib turadigan Amur daryosidagi Xaylongchang ko'priga atrofida atalmış terrorlikka qarshi kurash manevri o'tkazgan. Manevrda havodan razvedka qilish, dengizdan mudaxala qilish va quruqlikda tuzoq qurish qatorliq mashqlar elib berildi. Xabarda manevrning istixborot o'rtaqlashishqa va moslashib harakat qilishqa markazlashganligi ikki taraf armiyasining chegara rayonlarining bexatarligini birlikda qo'g'dab, har xil terrorlik, bo'lg'unchilik va oshqullikka qarshi unumli tadbir qo'llanish irodasini namoyon qilganligi da'vo qilingan. Bildirilishicha, Xitoyning yerim harbiy qurolli saqchi qismi 2019 yili Rossiya davlat mudofaa armiyasi bilan Rossiyada o'tkazilgan birlashma manevriga qatnashgan. Ukraina Rossiya urushida Xitoyning va Xitoy shirkatlarining Rossiyani turlik yordamlar bilan ta'minlashi norozilik qo'zg'ab kelmoqda. Amerikada hukumat xodimlari G'azza siyosatini tanqid qilib iste'fo berdi. Amerika prezidenti Joe Bidenning Isroilning G'azzaga qilayotgan hujumlariga tutgan siyosatiga norozilik bildirib iste'fo bergan 12 nafar hukumat xodimi birlashma bayonot e'lon qildi. Bayonotda Amerika hukumatining G'azza siyosatiga xiyonatchilik va Amerikaning davlat bexatarligiga tahdid deb baho berildi. Hamda hukumatning Isroilga berayotgan diplomatik qo'g'dash va qurol-yarog' yordamlarining iqishi falastinliklarni o'ldirish va ocharchilikka mahkum qilish nuqtasidan inkor qilg'ili bo'lmaydigan jinoyat sheriki bo'lishimizga sabab bo'ldi, deyildi. Bayonot yana bu axloqiy jihatdan ayiblandigan ahvol bo'lib qolmay, xalqaro insonparvarlik qonuni va Amerika qonuniga ochiq oshkora xiloflik qilganlik, Amerikani hujum nishoniga aylantirganlik deyildi. Masalani hal qilishning chorasi sifatida
kişilik hukuku dahli taarruz qilganligi bekitilgan davlat va guruhlarga qurol sotishga bo'lmaydiganligini o'z ichiga olgan lahay qonunni ijro qilish kerakligi o'tirg'i qo'yildi. Hurmatli ko'rmalarimiz, shuna qilib bugungi xabarlarimiz mush yerda oxirlashdi. Atik programimizni ko'rishguncha aman bo'g'aysizlar. Assalomu alaykum va rahmatullohi.